İddialara görə Azərbaycanda dərman monopolisti kimi tanınan deputat Kemaləddin Qafarovun şirkətində ucuz başa gəlsin deyə xaricdən ölkəyə gətirilən dərmanların tərkibi dəyişdirilir. Keyfiyyəti aşağı salınır. Nəticədə məşhur dərmanların belə keyfiyyəti standartlara cavab vermir. Bəs nə üçün insan sağlamlığını təhdid edən bu məsələ lazımi qurumlar tərəfindən araşdırılmır? Konkret AS xəbər verir ki, mövzu ilə bağlı Demokrat AS açıqlamasında tanınmış ictimai xadim Azərbaycan Tibb Universitetinin dosenti Rəşid Mahmudov bildirib ki, dərmanların keyfiyyəti aşağıdırsa çox güman ki, ölkəyə levi gətirilir. Rəşid Mahmudov qeyd edib ki, bu kimi hadisələr həkimlərin də səviyyəsini aşağı salır. Bu təzə hal deyil, mən bu barədə daha əvvəllər də danışmışam. Bu cür hadisələr çoxdan var idi, bunun üstündə nə qədər adamlar tutuldu. Xarici gedib zavodlarla danışırdılar ki, bunun içinə 100 qram maddə qoyulmalıdırsa 20 qram əlavə etsinlər. Amma onu 100 qram dəyərində satırlar. Bunu maraqlanmaq lazımdır ki, niyə tədbir görülmür? Axı, bütün bunları hər kəs yaxşı bilir. Nəticədə həmin dərmanlar xəstələrə kömək eləmir. Xəstəlik sağalmır və pasiyentlər həkimlərdən şikayətçi olur. Görün, burada xalqa nə qədər ziyan vururlar. Bu, sadəcə insanların sağlamlığı ilə oynamaqdır. Bu məsələ dövlət səviyyəsində araşdırılmalıdır. Xaricdən gələn dərmanların ayrıca laboratoriyası var. Yəni, əslində, xaricdən gələn dərmanlara nəzarət var. Yəqin ki, bu dərmanları ölkəliyi gətirirlər. Əgər Kemaləddin Qafarov o işlə məşğuldursa, maşallah, çox yaxşı və hünərli deputatdır.